Dövlət Təhlükəsizliyi Xidməti İmişli Rayon İcra Hakimiyyəti binasında əməliyyat keçirib. Axaraz xəbər verir ki, Dövlət Təhlükəsizliyi Xidmətinin keçirdiyi əməliyyatda icra başçısı William Hacıyev və daha bir neçə şəxsin saxlanıldığı bildirilir. Qeyd edək ki, William Hacıyev vaxtaşırı olaraq medianın və blogerlərin gündəminə gəlib. Onun ən sərt tənqidçisi isə qohumu Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyevdir. Xüsusilə William Hacıyevin kirayada qaldığı barədə ötən il məlumat yayıldıqdan sonra onun sərvəti haqda mediada məlumatlar tirajlandı. İcra başçısının Bakıda, Qazaxıstanda, Gəncədə və Dubayda böyük biznesinin olduğu qeyd edilir. William Hacıyevə aid olduğu iddia edilən və bir neçə dəfə mediada yayılan mülkləri bir daha təqdim edirik. Bakıda Həsən Əliyev küçəsində villa. Sahil metro stansiyası üzərindəki çox mərtəbəli binada 5 otaqlı mənzil. Nerimanov rayonu Sabit Rəhman küçəsi ev 45 ünvanında mənzil. Teymur Əliyev küçəsi Milyonçular məhəlləsində qiyməti 25 milyon manat civarında olan villa. İmişli rayonunda Heydər Əliyev küçəsi ev 126 ünvanında mənzil. Gəncə şəhəri Yeni Gəncə küçəsi ev 53 ünvanında mənzil. Dubayda biznesi. Qazaxıstanda tikinti biznesi. 10PP 369 dövlət nömrə nişanlı Bentley. 10PP 369 nömrə nişanlı Land Rover, 90AA 369 dövlət nömrə nişanlı Mercedes S-Class, son model Mercedes Kalinwagen. William Hacıyevin İmişli, Daşkəsən, Gəncə, Göygöl rayonu və Bakıda müxtəlif ticarət obyektləri, torpaq sahələri, şadlıq evləri, mülkləri olduğu da iddia edilib. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.